Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəmzadə və verilişimizin bugünkü qonağı 40 saylı Kəpəz 2-ci Gəncə Seçki Dairəsindən deputatlığa namizəd Toğrul İskəndərlidir. Bilirsiniz ki, Kanal 13 olaraq namizədlərə seçki dönəmində efir vaxtı verərək onlara dəstək oluruq. Siz də bizə dəstək olmaq istəyirsinizsə, Kanal 13-ə abunə olun və bildiriş butonunu açın. Toğrul bəy, xoş gəlmişsiniz. Xoş gördük Elçin bəy. İlk növbədə sizə uğurlar arzulayıram. Real partiyasından namizədsiz. Real Cümhuriyyətçilər İttifaqından. Bəli. Ümumiyyətlə, Gəncə sakinlərinin seçkiyə marağı nə dərəcədədir? Çünki tez-tez cəmiyyətdə belə bir fikir səsləndirilir ki, bizim gedib səs verməyimizdən heç nə asılı deyil və bu, belə deyim, sakinlərdə çox böyük pasivlik yaradır. Gəncədə vəziyyət necədir? Məncə Gəncədə biraz durum fərqlidir. Yəni, mən buradan getdikdə, əslində, bilirsiniz, yenicə Almaniyadan qayıtmışam. Mən hesab edirdim ki, əsas problemimiz, mənim üzləşəcəyim problem insanları seçkiyə getməyin əhəmiyyəti barədə məlumatlandırmaq olacaqdır. Vaxtımı ona sərf edəcəm əsasən. Amma ki, insanlarla danışdıqda mən gördüm ki, yox, bu belə deyil. İnsanlar mənə əmin etdilər ki, hər biri imza toplama vaxtı, ki, hər biri səs verməyə gedirlər, aktiv şəkildə iştirak edirlər və bu Gəncəyə aid deyil hesab edirəm. Toğrul bəy, dediyiniz kimi Avropada yaşamışsınız, Avropada təhsil almışsınız. Ümumiyyətlə, Azərbaycanın Avropaya istər seçki baxımından, istər ictimai baxımından inteqrasiyası sizi qane edirmi? Elçin bəy, qane etmir açığı. Çünki mən Avropa İttifaqının öyrənilməsi üzrə magistr dərəcəsi almışam və təbii ki, daha yaxın, daha sıx münasibətlər görmək istəyərdim. Həmçinin asosiativ, bilirsiniz, saziş imzalandı Gürcüstanla, Ukrayna ilə və Moldova ilə və mən istəyərdim ki, Azərbaycanın adı həmin siyahıda təbii ki, olsun. Bu, daha sıx münasibətlər deməkdir və Avropa İttifaqının asosiativ üzvlərə tanıdığı güzəşlərdən həmçinin Azərbaycan və Azərbaycan əhalisi də istifadə edə bilsin, yararlana bilsin. Mən onu görmək istəyərdim. Ancaq indiki mərhəldə bildiyiniz kimi strateji saziş ətrafında müzakirələr gedir. İndi bilmirəm, o yekun sənəddə necə adlanacaqdır. Amma ki, bunu da səbirsizliklə gözləyirəm, tanış olmaq istəyirəm həmin sənədlə və inanmaq istəyirəm ki, həm dövlətimizin, həm xalqımızın orada maraqları yetərincə təmin olacaqdır. Ənənəvi sual, seçici nəyə görə sizə səs verməlidir, sizi seçməlidir? Seçici mənə bir çox səbəbə görə hesab edirəm səs verməlidir. Əgər seçici yenilik istəyirsə, çünki son 15 ildə gördüyündən mən belə qənaətə gəldim ki, son 15 ildə gördüyü millət vəkilinə və onun fəaliyyətindən bir o qədər razı deyil. Yumuşaq desək, bir o qədər razı deyil. Daha keyfiyyətli təmsilçilik görmək istəyirsə, daha işlək qanunlar görmək istəyirsə də, daha mədəni kommunikasiya görmək istəyirsə, mütəmadi onun yanında olmasını millət vəkilini istəyirsə, problemlərini qabartmasını istəyirsə, mən hesab edirəm ki, mənə səs verilməlidir. Ondan əlavə mənim hesab edirəm ki, şəxsi profilim, bilik və bacarıqlarım buna imkan verir və bunu seçicilərimin və dairədə yaşayan insanların xeyrinə istifadə edə bilərəm, düşünürəm. Qısaca desək, bu səbəblərə görə. Sizcə o fikir var, son günlər daha tez-tez səslənir. Əsasən də parlamentin buraxılmasından sonra ki, parlamentdə gənclər üstünlük təşkil etməlidir. Ümumiyyətlə, sizin fikrinizcə, gənclər üstünlük təşkil etməlidir, yoxsa təcrübəli insanlar üstünlük təşkil etməlidir? Mən ümumiyyətlə, meritokratiyanın tərəfdarıyam. Yəni ki, bilik, bacarıq, savad, əsas meyar bunlar olmalıdır. Yaş meyar olmamalıdır. Ancaq özünüz də görürsünüz ki, hamımız müşahidə edirik ki, nəsil dəyişir, real olaraq biz tez-tez bu barədə danışırıq və yeni nəslin siyasi idarə etmədə olsun və digər sahələrdə olsun özünün təmsilçisini görməsi təbiidir və onlar da təmsil olunmalıdır, hesab edirəm. Eyni zamanda da ki, bu yaşı bir əlində bayraq edib, belə desək, buna istinad etmək ki, yox, artıq qocaldım və s. belə düşünəm ki, bu yanlış düşüncədir. Bilik, bacarıq, savad nə dərəcədə millətinə, dövlətinə xidmət edə bilərsən,
bunlar əsas meyar kimi götürülməlidir. Ancaq gördüyünüz kimi namizədlər arasında bir xeyli gənclər var. Mənim özüm də 34 yaşım yanvar ayında tamam oldu. Görək nəticədə nə olar. Yəni seçkin nəticəsində biz artıq o statistikamız əlimizdə olacaq, görəcək ki, hansı yaş kateqoriyasından neçə nəfər daxil oldu və s. Torun, imza toplama kampaniyanızda və daha sonra indi təşviqat kampaniyanızda hər hansı bir maniyə ilə rastlaşdınız mı ümumiyyətlə? Xeyr, məndə şəxsən olmadı. Mənim imza toplama, ümumiyyətlə qeydiyyat prosesim imza toplamada daxil olmaqla problemsiz keçdi. Xırda nüansları saymasaq, deyə bilərəm ki, problemsiz keçdi. Yəni, heç bir təzik, heç bir separat danışıqlarmı, qırağa çək və s. Çünki eşidirəm ki, belə bir cəhdlər olur. Mənə qarşı belə bir addımlar atılmayıbdır, heç bir təzik olunmayıbdır. Bildiyim qədər ilə mənim xeyrimə imzalarını vermiş şəxslərə də heç bir təzik olmayıbdır. Ancaq eyni zamanda mən oxuyuram ki, digər dairələrdə, bölgələrdə, şəhərlərimizdə bir neçə nəfər məsələn bununla üzləşib və gərəkli tədbirləri, hüquqi tədbirləri artıq addımları atıblar bununla bağlı. Mənim dairəmdə xeyir olmayıbdır. İmza toplama kampaniyasında iştirak edən bir çox namizədlərin də fikridir ki, insanlara yaxınlaşanda eyni standart, bəlkə də eyni fikir səsləndirirlər ki, yəni səndən əvvəlki nə olub ki, sən nə olacaqsan, hamı öz cibini güdür və müxtəlif belə, bu tip fikirlər. Ümumiyyətlə, cəmiyyətdə bu fikirlərə və əsasən də siyahı artıq hazırdır seçilən seçilib fikrinə sizin münasibətiniz? Mən özüm şəxsən rastlaşdım yəni, o deyimlə. Bir nəfər Gəncədə oldu ki, mənə bir xanım idi, yaşlı xanım idi, o mənə dedi ki, onsuz da sən də seçilirsən belə, ondan sonra bizi yadına salmayacaqsan, qapımızı döyməyəcəksən və növbəti 5 il özünü. Amma mən hesab edirəm ki, bu haqlı yanaşma deyil. Çünki mən öncə bu səlahiyyət mənə verilməlidir və mənim cavabım da xanıma oldu ki, mən indiyənə qədər heç bir seçkili orqanda və ya hər hansı bir siyasi vəzifə tutmamışam. Ona görə də məni digər bir şəxslə, məsələn, hal-hazırda bu vəzifəni tutan şəxslə müqayisə etməyiniz doğru deyil. Bu, mənə qarşı haqsızlıq olardı, deyilmi? Yəni, mən öncə o vəzifəni daşımalıyam, mənə də bir müddət möhlət tanımalısınız. Necə ki, 15 il, məsələn, digər bir şəxsə tanımısınızsa, mənə də ən azından 5 il bir çağırış tutalım ki, möhlət tanımalısınız. Mənim fəaliyyətimi dəyərləndirməlisiniz. Əgər razı qalmasanız, ondan sonra siz haqlı olarsınız. Yəni, mənim yanaşmam budur. Hesab edirəm ki, bu bir qədər haqlı yanaşma deyil seçici tərəfindən. Amma qınamaq da olmur. Yəni, insanlar bugünə qədər onu görüblər. Qınamıram, çalışıram ki, başa düşəm. Toğrul bəy, ölkə başçısının da qeyd etdiyi kimi qeyri-adekvat parlament buraxıldı və biz nə gördük? Buraxılmış parlamentdə təmsil olunan deputatların bəziləri yenidən namizədliklərini irəli sürdülər. Sizcə bu nə dərəcədə doğrudur? Elçin bəy, məncə bu doğru deyil təbii ki. Yəni, əgər səs verməni hamımız xatırlayırıq, 102 nəfər iştirak edib, 102 nəfərdən 99 nəfəri həm hakim partiya nümayəndələri, həm bitərəf adı ilə partiyada oturanlar, 99 nəfər hamısı partiyanın buraxılmasına səs verdi. Və təbii ki, mən bunu doğru saymıram və hesab edirəm ki, məntiq bunu deyir ki, həmin şəxslər artıq namizədliyini irəli sürməməli idilər və bu ən azından etik baxımından doğru, yəni siyasi etika baxımından doğru deyil ki, həmin namizədlər yenidən siyahıda yer alıblar və yenidən millət vəkilliyinə iddia edirlər. Bilmirəm, amma onların hər halda yəqin ki, öz argumentləri var, mənə maraqlı olardı əslində. Bilirik ki, regionlarımızda bir çox problemlər var, amma bunlardan ən böyüyü işsizlik problemidir ki, bunun nəticəsində sakinlər daha çox Bakıya, mərkəzə axışırlar ki, bunun da problemləri hamımıza məlumdur. Ümumiyyətlə, seçilsəniz, bu sahədə hər hansı bir platformanız, planınız varmı? Təbii ki, var. Əslində, biraz uzaqdan başlayayım. Urbanizasiya bilirsiniz ki, normal bir prosesdir. Yəni, əhalinin şəhərlərə axını çox, çox normal bir prosesdir. Ancaq bu müddət ərzində mən hesab edirəm ki, son 30 il ərzində Gəncə şəhəri mənim təmsilçilik etmək istədiyim şəhər. Gəncə şəhəri qərb bölgəsinin bir
cəlb edici yeri olmalıydı. İqtisadi fürsətlər baxımından deyək. Və Gəncə şəhərinin hal-hazırda 336 min, yanılmıramsa, əhalisi, son statistikaya əsasən əhalisi var. Və ətraf rayonlardan, mən hesab edirəm ki, ətraf rayon və şəhərlərdən Gəncəyə axın olmalıydı. Ancaq iqtisadiyyat, bütün iqtisadi fürsətlər, maliyyə dövriyyəsi və s. hamısı Bakıda olduğu üçün hamı istər-istəməz Bakıda toplaşır. Gəncədə işsizlik böyükdür, təbii ki. Gəncədə işsizlik böyükdür və buna dair millət vəkilinin, bilirsiniz ki, səlahiyyəti bir qədər məhduddur. Millət vəkilin biznesmen deyil, hər halda olmamalıdır və iş yeri yarada bilməz birbaşa. Ancaq mənim platformama gəldikdə, mənim 6 bənddən ibarət platformam, seçki proqramım var və onun üçü bu və ya digər halda, şəkildə məhz işsizliyin aradan qaldırılmasına yönəlib. Məsələn, birinci mənim düşündüyüm və daxil etdiyim bənd orta və kiçik sahibkarlığa dəstəkdir. Bu da təbii ki, qanunvericilik yolu olmasını düşünürəm. Qanunlar araşdırılacaqdır, boşluqlar müəyyən ediləcəkdir və subsidiyalar, güzəşli kreditlər və hesab edirəm ki, 5 ilə qədər vergilərdən azad olunma önəmlidir ki, yerli insanlar öz şirkətlərini açsınlar və onlara heç kim toxunmasın, müdaxilə eləməsin. Ondan sonra artıq yerlərdə inkişaf olacaqdır, mən hesab edirəm. İş yerləri aradan, yeni iş yerləri yaradılacaqdır və yeni fürsətlər açılacaqdır. Həmçinin bu urbanizasiyadan öncə danışdığımız mövzunda Gəncənin xeyrinə dəyişmə imkanımız olacaqdır. Belə. Turub, seçkidən danışmışkən, bəzi belə deyim, bir tərəflər olsun, partiyalar olsun, seçkini boykot etdilər və inamsızlıq nümayiş etdirdilər seçkiyə. Ümumiyyətlə, bu tip mübarizə sizcə doğrudurmu? Mən qətiyyən doğru hesab etmirəm. Siz bilirsiniz ki, Respublikaçı Alternativ Partiyası lap əvvəldən seçkilərin önəmi haqqında danışır, seçkilərdə iştirakın önəmi haqqında danışır və həmçinin bizim sədr İlqar Məmmədov son bir ili seçkiləri hər halda izləyirsiniz, gündəmdə saxlayır və bizim digər üzvlərimiz də gündəmdə saxlamağa çalışırıq. İştirakçılığın vacibliyini düşünürük. Bu bizim mövqeyimizdir. Seçkiləri boykot etməyin bir faydasının olmadığını düşünürəm və Gəncədə də imza toplama zamanı, insanlarla görüşlər zamanı mən əmin oldum ki, əminliklə bunu deyə bilərəm ki, boykotun təsiri olmadı yerli əhaliyə. Yəni, 3-mü, 4-mü nəfər mənə dedi ki, bu seçkiləri boykot etmək lazımdır. Yerdə qalan hamı əmin etdi ki, dediyim kimi, seçkilərə gedirik və iştirak edirik, hər dəfə iştirak edirik mütləq və bu dəfə də iştirak edəcəyik. Belə. Torun bəy, belə deyim, son zamanlar gündəm məsələsi olan bir hadisə, Gəncə hadisəsi və Gəncə işi ilə bağlı həbs olunanlar. İstər seçki kampaniyanızı olsun, istərsə də daha öncə, həmin məhbusların ailələri ilə görüşmə imkanınız, onlara hüquqi və ya mənəvi dəstək vermə imkanınız oldu mu? Təəssüf ki, xeyr. Hələ ki, mən həmin ailələrlə görüşə bilməmişəm, elə bir fürsətim olmayıbdır. Bunun obyektiv və subyektiv səbəbləri var. Mən dediyim kimi son bir ildir Almaniyada magistratura dərəcəmi alırdım, oxuyurdum, təhsil alırdım və yenicə qayıtdım. Yenicə qayıtdım, iş axtarırdım ki, xəbər oxudum ki, parlament buraxıldı. Ancaq mən izləyirəm təbii ki, həmin prosesi. Yəni, Gəncədən olub, Gəncədə baş verən hadisələri izləməmək çətin məsələdir. Yəni, bu olası şey deyil. Müsbət tendensiya izləyirəm bu işdə. Bildiyiniz kimi, bir neçə gənc artıq azad edildi və yekun hal-hazırda proses gedir, məhkəmə işi gedir və o artıq fevral ayının 16-sına, yanılmıramsa, təyin olunubdur növbəti məhkəmə. Yəni, izləyək, baxaq, görək nədir, ondan sonra biz də qiymətimizi verərik. Məncə müsbət məcrada gedir. Yəni ki, son bir neçə dəfə özünüz müşahidə etdiniz gənclərin azad olunması çox pozitiv mesajdır, mən hesab edirəm. Amma fevralın 16-sını gözləyək, görək, ondan sonra nə baş verəcəkdir. Toru bəy, xaricdə təhsil almış bir gənc kimi, gənc azərbaycanlı kimi bu sualı sizə verməyə bilmərəm. Buyurun. Sizcə, gənclərimiz xaricdə təhsil alıb geriyə dönməlidir, yoxsa orada qalıb Azərbaycanı təmsil etməlidir? Azərbaycanı təmsil etmək üçün bizim səfirliklərimiz var. Yəni, gənclərimiz, ələ xüsus da dövlət bunu maliyyələşdirirsə də, gənclərimiz
Mütləq qaydada, bilirsiniz, əvvəl təhsil proqramı var idi, indi təəssüf ki, yoxdur. Gənclər mütləq qaydada geri qayıtmalıdır. Yaxşı sual oldu əslində. Mənim bəndlərimdən, proqramda bəndlərimdən biri də bir təqaüdün təyin olunmasıdır. Təqaüdün adını da mən Nəsib bəy Yusifbəyli təqaüdü qoymuşam. Bilirsiniz, Nəsib bəy Yusifbəyli bizim Azərbaycan Xalq Cümhuriyyəti vaxtında baş nazirimiz olubdur və Cümhuriyyət süquta uğrayandan sonra şəhid edilibdir. Və onun adını ucaltmaq üçün, onun adını yaşatmaq üçün həmçinin bölgəmizdə olan insanları, bölgəmizdə bayaq dedim, dolayısıyla işlərin yaradılmasına və kadr potensialının rəqabətçiliyin artılmasına yönəlik bir addımdır. Mən düşünürəm ki, belə bir təqaüd təsis edəcəyik. Təbii ki, mən buna maliyyə vəsaitim yoxdur. Biz həm dövlət orqanlarına müraciət edəcəyik, həm xarici donorlara müraciət edəcəyik. Və bu çox olası bir şeydir, yəni real bir addımdır. Və həmin bölgədə, Gəncədə yaşayan gənclərin xaricdə bir illik magistratura təhsilinin ödənilməsini təşkil edəcək. Bu mənim planımdır, inşallah alınsın. Və təbii ki, həmin gənclər qayıtmalıdır Azərbaycana. Mütləq şəkildə qayıtmalıdır. Necə ki, mən qayıtdım, məsələn. Halbuki mənim orada qalmaq şansım da var idi və açıq deyə bilərəm, Almaniya dövləti mənə 2021-ci ilin oktyabrına qədər oturum veribdir. Yəni, təhsilimlə bağlı. Təhsilimlə bağlı oturum veribdir. Amma mən qayıtdım, Azərbaycana qayıtmağı seçdim. Eyni ilə də hər kəs qayıtmalıdır Azərbaycana ki, burada öz töfəsini versin və həmçinin də Gəncədə. Amma insanları, orada qalanları da bir növ qınaya bilmirəm. Qınaya bilmirəm, çünki orada aldıqları təhsillə burada gəlib iş tapa bilməyəndə, necə ki, mən oktyabr ayında qayıtdım, oktyabrın ayın əvvəli və ta ki, parlament buraxılana qədər mən 4 ay müddətində iş axtardım. İş tapa bilmədim, müsahibələr orada oldum və s. Amma yəni, öncə bu faktorlar da aradan qaldırılmalıdır təbii ki, yəni, şərait yaradılmalıdır, rəqabətçilik olmalıdır ki, insanlar, azərbaycanlıları, xaricdə təhsil alan gəncləri geriyə cəlb edə bilək həm də. Tolun bəy, və son sualım bir həm gəncəli kimi, həm də bir cümhuriyyət ənənələrinin daşıyıcısı kimi. Cavad xanın heykəli ilə bağlı fikriniz diqqətimi çəkdi. Nəyə görə Gəncənin belə deyək, simvolu olan bir qəhrəmanın abidəsi hələ də yoxdur? Bunu paralel olaraq Məhəmməd Əmin Rəsulzadə ilə bağlı da istəyirəm bu sualı verim. Nəyə görə biz tarixi şəxsiyyətlərimizə qarşı bu qədər laqeydik? Açığı nəyə görə bu edilir? Ancaq ehtimallar edilə bilər də, belə desək. Səbəb nədir, bilmirəm. Amma fakt ortadadır. Cavad xanın heykəli Gəncədə yoxdur. Və bilirsiniz ki, gəncəlilər Cavad xanın xatirəsini çox əziz tuturlar. Mən də daxil olmaqla. Yer gəlmişkən, bu mənim proqramımda da əks olunubdur ki, Cavad xana heykəl mütləq ucaldılmalıdır. Çünki bu neçə müddətdir artıq? Son 5 ildə ən azı dəqiq bu məsələ gündəmdədir. Bir neçə dəfə təşəbbüslər, təşəbbüs qrupları olubdur, müraciət ünvanlayıblar, instansiyalar, lazım instansiyalara və s. Amma ki, hələ bu öz həllini tapmayıb bu məsələ. Mən hazıram, məsələn, seçilsəm, Gəncədən bilirsiniz ki, 4 deputat seçiləcək, 4 dairə var və digər seçiləcək Gəncədən təmsilçilərlə bu sahədə əməkdaşlıq etməyə hazıram. Yəni, fərqi yoxdur siyasi baxışları, partiya mənsubiyyəti və s. Bu istiqaməti, bu problemi mütləq həll etmək lazımdır. Çünki bilirəm ki, gəncəllər bunu çoxdan ki, arzusudur gəncəllərdir. Rəsulzadəyə gəldikdə isə, Rəsulzadənin parkında, Rəsulzadənin büstü olan parkda Gəncədə mən oldum. Və həmin park mənim dairəm daxilindədir, çərçivəsindədir, 40-cı dairə ərazisindədir. Parkın durumu bərbat haldadır, açığı. Və çox güman ki, onu çəkiliş edib ayrıca göstərmək lazımdır ki, orada olan təəssüratları yaşada bilək, ötürə bilək izləyicilərimizə. Amma park bərbat gündədir və o Gəncədə Rəsulzadəyə aid olan yeganə büstdür, yanılmıramsa. Biz seçilərsə əgər, mən əminəm ki, bu istiqamətdə də pozitiv addımlar olacaqdır və cümhuriyyətçi olaraq mən öz öhdəliyimə götürürəm ki, bu istiqamətdə dəqiq real addımlar atılacaqdır. Toğrul bəy, təşəkkür edirəm. Sizə uğurlar arzulayıram. Minnətdarəm Elçin bəy, çox sağ olun dəvətinizə görə. Çox sağ olun. Sağ olun.
Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı 40 saylı Kəpəz 2-ci Gəncə Seçki Dairəsinə deputatlığa namizəd Toğrul İskəndərli idi. Bu arada xatırlatmaq istəyirəm ki, mən də 29 saylı Səbai Seçki Dairəsindən deputatlığa namizədəm. Səbai sakinlərini mənə səs verməyə dəvət edirəm. Gəlin birlikdə gücümüzü nümayiş etdirək. Sağ olun, salamat qalın.